Onu görürəm bu məsələ valide Allahdan qorxmaq lazımdır. Hələ xüsusda bəzi cavanlar, bəzi gənclər e, görsən ki, dində elə çılğın hərəkət edirlər ki, müəyyən bir məsələni öyrənirlər və ya müəyyən bir məsələlərə, müəyyən bir alimlərin fətvalarına sahib olurlar, öyrənirlər və ya da 1-2 kitab oxuyurlar. Artıq onlarda elə bir fikir formalaşır ki, elə nəyidə insan xata edərsə artıq dərhal kafir olur. Hətta elələri var ki, yəni öz fikirlərində olmayanlar barədə hamısını barədə kafir hökmü verirlər hamsı var da kafirdir diye düşünülür. Təsəvvür eləyin, bu hadisəniyə görə həm şailimlə bu mövzuda birinci gətirə və eyni zamanda Usamənin hadisin. Deyir ki, ey Allah arasındır. Bu artıq qılıncın altında idi də. Həqiqətən də məsələ belə yəni ki, ağılla idrak olunan məsələ deyil. Bu sadəcə vəhyə görə biz susuruq məsələdə. Yəni təsəvvür elə bir adam müsəlman deyil. Bu məsələni yəni bir mənalı tərəfi hər kəsə aydındır. İkinci bu adam hazırlayıb qılıncın, topun, tüfəngin götürüb gəlib İslam və müsəlmanlarla vuruşmağa. Və vuruşur da, və döyüş meydanında qılıncı əlindən yerə düşür, yıxılır, yaralanır və dillə ilə hilla Allah. İslam deyir ki, onunla da kifayətlən. O halda diri Allahın rasulu, o qorxusundan dedi, qılıncın qorxusundan dedi, ölümün qorxusundan dedi. Dedi ki, Peyğəmbər sallallahu əleyhi və səmm odir qiyamət günü başı əlində Lə iləhə illallah deyə deyə gəldikdə Usamiyə deyir. Deyir Lə iləhə illallah deyə deyə gələndə Allah'a nə deyəcəksən? Deyir Peyğəmbər sallallahu əleyhi və səlləm bu sözü deyə dəfələrlə təkrarladı. Bu da deyir axı deyir bu da təkrarlayır ki qorxusundan dedi qorxusundan. Deyir yaxşı birdən o əlində başı əlində müsəlman ola başı əlində kəlmə şahadət gətirə-gətirə gələndə Allah'a nə cavab verəcəksən? Bir peyğəmbər sallallahu əleyhi və səlləm bu sözü o qədər təkrarladılsa o qədər sərsə. Dədim ki, kaş ki bu gündən sonra mən İslam'a gələrdim. Yəni bu günə qədər heç İslamda olmazdım. Hətta peyğəmbər sallallahu əleyhi və səmm öz sevimlisinə deyir o sözü. Yəni adam illərləndi özün İslam'a nisbət eləyir. Kitabın Quran bilir, qibləsin Kəbə bilir, Rəbbinin Allah bilir, dinin İslam bilir. Ola bəsən müəyyən məsələlərdə düzgün istiqamət alıb. Yəni hamı dünənə qədər eləyirik. Hamımız dinənə qədər elə idi. Dinənə qədər bizdə ocaqlara gedirdiyi, bizdə pirlərə gedirdiyi müəyyən şeyləri bilmirdik. Allah həm də olsun ki, Allah təala gözümüzə açıdı. Sən nə bilirsən, bəlkə o da o bilməməzdiyindən dolayı Allah təala ona əzab verməyəcək. Allah təala bəlkə onun cahilliyinə görə onu bağışlayacaq, onu üzrlü görəcək. Ona görə heç bir müsəlmanın ixtiyarı yoxdur ki, özün islama nisbət eləyən yani şəxsə Madəm ki onun açıq şəkildə küfr etməyibsə və o küfrdən sonra da ona höccət qalıb bəyan edilməyibsə, alimlər mötəbər elmi məhəllə tərəfindən heç kimin ixtiyarı yox. Dilək ki biz alim gətirək, kimsə təkfir eləməsin. Desən ki sən vacibsən, sən işindirsən, sən zəruriyyətindirsən, sənin vəzifə borcundurmu ki insanlara kafir deməy? Sən niyə alim axtarır? Niyə ona ümumi təni kafir deməsin ki, əlbəttə bir alim də səbəb gətirəsə ki, ona höccət qaldırasan. Zahiri ilə kifayət çıx get də. Yani Allah Teala bizden onu soruşmayacak ki insanlara niye bu adı dedi, bu adı demedi.